Salam, hər vaxtınız xeyir olsun sizə. Ərzaq yüklərinin, Qızıl Aypara Cəmiyyətinin, Qarabağda yaşayan erməni şəxslərə göndərdiyi ərzaq yüklərinin anban yolu ilə bağlı məlumatları çatdırmağa davam edirik. Hazırda Ağdamın girişindəyik. Bizi Xankəndiyə keçən yoldan təxminən yarım saat 40 dəqiqə ayırır. Bu məqamda maraqlı bir fakta diqqət çəkmək istəyirəm. Qarabağda yaşayan erməni əsilli şəxslərdən biri David Minasyan adlı bir şəxs öz Facebook səhifəsində paylaşım edərək belə bir ərzaq yüklərini daşıyan yük avtomobillərinin şəklini paylaşıb və paylaşımda deyilir, sitat: "Bizə türklərin çörəyi lazım deyil. Əgər həmin yük avtomobillərinin bu əraziyə keçidi təmin olunarsa, biz o avtomobilləri məhv edəcəyik." Faktiki terrora çağırış. Lakin Qızıl Aypara Cəmiyyəti bunların heç birinə baxmayaraq yolun sonuna qədər getməkdə tam qərarlıdır. Məqsəd Azərbaycanda yaşayan erməni əsilli şəxslərə əgər yardım həqiqətən lazımdırsa, o yardımın Azərbaycan tərəfindən edilməsidir. Bunun üçün də lazım bütün addımlar atılır. Daha əvvəldə qeyd etdiyimiz kimi Bakıdan 40 ton un yola düşüb, Qızıl Aypara Cəmiyyətin şəxsi təşəbbüsü ilə hər iki yük avtomobilində hər birində 20 ton olmaqla 40 ton un daşınır. Həmçinin Qızıl Aypara Cəmiyyətinin işçiləri, mütəxəssisləri, könüllüləri üçün çadırlar və lazımi digər vasitələr var. Birazdan yəqin ki yarım saatda 40 dəqiqə biz artıq Xankəndiyə keçən yolda, Ağdam Xankəndi yolunun Xankəndiyə keçən yolun tam girişində olacağıq. Sizə məlumatlar ötürməyə davam edəcəyik. Hələlik sizə çatdıracaqlarımız bundan ibarətdir. Yola düşürük, yola davam edirik. Gördüyünüz kimi sürücülər də artıq gəlirlər. Yola davam edəcəyik birazdan. Məlumatlar ötürməyə davam edəcəyik. Hələlik isə sözü yenidən sizə ötürürəm.